Hər vaxtınız xeyir olsun, əziz Radio FM-azın dinləyiciləri və Radio FM-azın televiziyasının tamaşaçıları, hər birinizi xoş gördük. Və biz bugün əlbəttə ki, Quba rayonunun Qəndərli kəndinə gəlmişik. Bizim dəyərli dostumuz, dəyərli şəxsiyyət, belə deyək, gənc şairə demək istəyərdim, çünki özü də gəncdir. Şairə Könül Tatlının evindir. Könül xanım, xoş gördük sizi. Siz də xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Xoş gəldiniz bizə, bu səfalı kəndimizə, gözəl qolamıza. Xoş gəlmişsiniz deyilməsə, qədərləriniz mübarək olsun. Təşəkkür edirəm. Könül xanım, ilk sual vermək istəyərdim Qəndərə kəndindən. Çox maraqlı kəndiniz var. Mən elə başa düşürüm ki, qədimi kənddir. Həm maraqlıdır, həm də ki, bizim kənd qədimi kənddir. Bizdə deyilən kəndində Qəndərə var. Həm ki, biz tat kəndi deyirik, tatları. Ümumiyyətlə, mən özüm də tat qızıyam. Var bizdə ərəblər, yəni ki, burada müharibə olub o vaxtdır. Ərəblərin, yəni ki, fars dilində yazılan qəbirlər var bizdə içəridə. Yəni ki, qədimi kənddir. Bunu Qanlı Dərə dedilər və Qanlı Dərə deyilən dərə olub buradan. Yəni ki, müharibə vaxtı şəhidlər çox olub. Ondan sonra Qanlı Dərədən sonra qəni dərə, belə deyilir. Əslində Qanlı Dərə. Bu kənd çox maraqlıdır, elə sizin özünüzdən deyə başlayaq ki, buranın sakinləri qonaqpərvərdir. Bəli, yəni mən də şeirlərimdə, yəni öz kənd şeirində bunu yazmışam, bildirmişəm ki, bizim qonaqpərvər, yəni ürək saf, təmiz, dürüst insanlarıq. Aydın. Elə üzünüzün simasından da bildiniz, EBS-i də bizi təşəkkür edəm ananızın və əllərindən ötürük ki, bizi çox gözəl qarşıladınız, həm özünüz, həm valideyniz. Allah da valideynlərə can sağlığı versin. Bax belə, əziz tamaşaçılar, əziz izləyicilərimiz, istəyərdim ki, ilk sualımız sizə belədir. Könül Tatlı, şairə. Şairəli sizdən haradan yarandı? Şairəli uşaqlıqdan, Allahın verdiyi fikri istedadlıyım. Çünki, yenə də yəni, təkrar deməliyəm ki, quyuya su tökməklə quyu doğmur. Quyunun özündə su olmalıdır. Məndə bu uşaqlıqdan olubdur. Əvvəllər uşaq dedim, fikir vermirdim. Amma sonradan hiss edirdim ki, yəni yazırdım, atırdım. Sonradan 2001, 2002, əsasən 2013, 2007, yəni ki, ümumiyyətlə də 2000-ci ildən 18 yaşdan, 15 yaşdan bu yana mənim şeirlərim var. O düz hamısını saxlamamışam, sonradan amma ki, saxlamışam, bana mütəmadi olaraq yazıram. Allahın verdiyi istedad. Dəstək var mı sizə? Birinci, Allahıma təşəkkür edə bildiyim, şükür olsun Allaha, Allahın verdiyi istedadan. İkinci də ki, ailədə də ki, elə mama gibi, həm mənə hər zaman dəstək olur mama. Bir də ki, sizə təşəkkür edirəm. Adını çəkməyini istəməyən bir dost, Allahın canı sağ eləsin. Böyük ürəkli insan deyib ona. Ümumiyyətlə, nə bilim, saf insan, çox gözəl insan deyib. Biz də həmin o gözəl şəxsiyyətə buradan salamlarımızı göndəririk. Sağ olsun, var olsun. Allah malını bərəkətlə eləsin. Amin, amin. Və kesin olmaq istəyərdim, dəyərli tamaşaçılarımız. Biz bugün Qəndərə kəndindəyik, hal-hazırda yayındayıq. Və istəyərdim ki, gözəl şeirlərinizdən birini dinləyək icazənizlə. Söz sizindir. Buyurun, elə söz kəndimizdən düşüb. Elə mən də kəndimə aid yazdığım şeirimdən başlamaq istəyirəm. Biraz ucadan, daha güzel olsun. Gözəl bir yerdə məskən salmışıq. Dağların köksünü bəzəyir kəndim. Sıx meşəsi buz bulaqları. Göz oxşayır yan yaşıl yaylarları. Dağların döşündə qur şəlaləsi. Yayılır hər yana kəklik səsi. Canlara dərmandır kəkotusu nanəsi. Çox səfalıdır mənim kəndim. İnsanları qonaqpərvər, gələn bir də gəlmək istər. Çox açıqdır süfrəsi, əziz tutar hər kəsi. Namusludur qadınları, qeyrətlidir oğulları. Düşmən mətkə kəsməz, hər yetənə boyun əyməz. Çox gözəl, çox gözəl yazmışsınız. Yazan əlləriniz var olsun. Növbəti şeirimiz. Növbəti şeirimiz yaşa hər zaman Azərbaycan. Məğrur ol hər zaman, başını dik tut. Əyilmə heç zaman düşmən önündə.
Dalgalansın bayrağım her an yüksəkdə. Şəhidlərimiz vətən uğrunda töküb qan. Yaşa hər zaman, sən Azərbaycan. Boş şəhidlərimizin qanı yerdə qalmasın. Heç bir ana, heç bir bacı acı deyib ağlamasın. Vətən torpağına tökülən qanlar yerinə hər zaman sinəndə gül çiçək açsın. Yaşa hər zaman sən Azərbaycan. Yaşasın bizim Azərbaycan dövləti. Amin. Yaşasın Azərbaycan xalqımız. Amin inşallah. Allah dəyməsin bizim xalqımıza da. Oradan da könül tatlının gözəl sözləri var. Kəndimiz daha da xoşuma gəldi. Azərbaycan daha da xoşuma gəldi. Yenidən sizi ona da öncəldəyik. Təşəkkür edirəm. Minnətdar edirəm. Əziz tamaşaçılarımız, biz reklamlara ayrılırıq. Reklamlardan sonra yenidən təbii ki, bağlanacaq könül tatlının şeirlərlə. Bəli, əziz tamaşaçılarımız, əziz izləyicilərimiz, biz reklamlardan sonra yenidən də qayıtdıq könül tatlıya. Çöl xanım, növbəti sual vermək istəyirəm. Övladlarınız var, ailəlisiniz. İki övladı da axsiyam. Anam tüm övladları saxlasın, mənim övladlarım da içəyirəm. Amin inşallah. Övladlarınız sizi dinləyirmi, sözünüzə baxırmı? Bəli, baxırlar. Mənim kızım, kızımda da elədir ki, mənim kimi fikri istedad var. Onun da var, bir iki dənə şeiri də var. Yəni ki, görsən ki, arada mahnı bəstələyir, var bizdə. Uşaqlardır ki, Allah saxlasın, zamanın uşaqlardır. Əlbəttə, zamanın uşaqlardır. Allah qorusun uşaqlarımızı. İstəyərdik ki, növbəti şeirimizə keçsələr. Növbəti şeiri, bildiyiniz kimi, mən tat qızıyam. Bizim kənddəki tat kəndliyim. Elə tatca olacaq, mən tat qızına aid bir şeirim olacaq. Aftaran bir eşqdir, ay tatıldıqda. Azərbaycan dikən düşmüşəm eşqinə, tat qızım. Şehrimiz yazın, şehirden sonra ise Axtaran bir eşkdir, ay tatadıqdan. Yoruz durma ritü bebişemem. Ez oruz namorum da xiştəməm. Əvül mənə dirvar deyi tü əsər. Axtaran bir eşkdir, ay tatadıqdan. Xuda yaratmışsa xeytülə güzəl. İn çüyuma in baxış, yedənə bötü özəl. Diləqarı əvül türü bəkəndən əsər. Axtaran bir eşkdir, ay tatadıqdan. Zuhundu əsəlü, löyhutu qeyma. Moy məamarə, buxneş mığına. Seyi mərsi münə, bir boş əsə. Aftaran bir eşkdir, aytat adıqdə. Bu tat dilindədir. Tat dilindədir bu şeirimə. Yəni ki, düşmüşəm eşkinə, aytat qızı. Yəni ki, səni gördüyüm gündən, sən çıxdın demə qarşıma, mən də deyil, ağlımı çıxartdım başımdan. Sən deyir, dilin deyir şəkərdir, dodağın qaymaq, istəyir amanamı, göndərim sizə buna. Toyumuz qalmasın deyir, olsun, yəni ki, əsər, yəni ki, olsun başdan. Səni eşkimə düşmüşəm, ay tat qızı. Çox belə doğrunda mənalıdır sözlər də. Tat dili, ümumiyyətlə, mən işim, hər deyəsən bir rayonun dili var. Rayon deyəndə ki, bizim Qubanı kəndləri çox tatlardır, Afurcadır, yəni ki, çox kəndlər bizim Qubada çoxdur, biz çoxu tatıq. Düzdür, tat dilində ki, çiçi ləhcəsi ayrıdır, övdüc mənməsində yaşadığım övdüc ləhcəsi ayrı, Afurca ləhcəsi ayrı, zərqala, zərqala ləhcəsi ləhcələr ayrılır. Yaxşı, bu dilləri sizin yəni, rayon məktəblərində keçirlər mi? Yox, keçirlər. Bəs bunlar harada sizə? Bizdə yəni ki, mama geri, nəsil yəni. Mən göz açmışam, mama, baba taça danışırıq. Ona görə biz də hər zaman taça danışmışıq, indi taça danışırıq. Hələ ama indi biz görürsən ki, uşaqları özümüz Azərbaycanca danışırıq ki, biraz görürsən ki, ləhcə his olunur. Bəli, əziz tamaşaçılarımız, yenidən dönürük könül tatlıya, bu gün könül xanımın evindeyik, Quba rayonunun Gəndərə kəndində. Çox gözəl adı var Gəndərə kəndi. Həqiqətən də səfalı yerlərdir, gəzməli yerlərdir. Mən deyərdim ki, hər kəs gəlsin, bax, bu rayonla tanış olsun. Məncə gedəndən bir daha yenə təkrar bu rayonu gələcək. Gəlmək istəyirəm, mən şeyimdə dediyim ki, bəli. Heç çayından, suyundan sizə danışmıram. Çayı içdikcə içirsən, yemək də ki, öz yerində. Sual vermək istəyirəm sizə, Könül xanım, növbət sualımız isə belə olacaq. Könül tatlı boş vaxtlarında nə işlə məşğul olur? Mən boş vaxtlarında şeir yazmadan məşğul olurum.
deyin ki, şiirdeki bələdən, deyin ki, durub mən şiir xətirir, şiir yazım bugün, yox. Elə olur ki, məndə bir həftə mən heç şiir yaza bilmirəm. Yəni o mənim ürəyimdə qanmır. İndi o ilham təhsil edən bir şey var, o yoxdur. Amma elə olur ki, mən bir-bir 2-3 şiir yazıram. Sonra mənim hobbim şiir yazmaqdır. Bir də ki, mənim mahnılarım var. Bir 15 dənə mahnı bəstəkarsınız. Mən belə başa düşürüm, siz həm də bəstəkarsınız. Bəli, nəğməkar şairə kimi. Yəni ki, bir deyənə olar. Çünki 10-15 dənə şiirim də var. Mahnı, yəni ki, özüm bəstələmişəm, öz yazdıqlarıma. O da var. Özümlə ki, özümü yəni ki, ifadə edirəm. Düzdəyiniz çox səsim olmasa da özümü ifadə edirəm. Bəstəkarlıq da var sizdə. Allah sizə hər bir gücü verir. Allah verir yəni ki, Allah verir, şükür olsun. Çox gözəl. Allaha. Mən belə deyərdim ki, bəs yaxşı, Künan xanım əsəbləşəndə əsəblərini nə ilə sakitləşdirir, necə sakitləşdirir? Çox odur ki, mahnı oxumaq. Mahnı oxumaq. Musiqi, musiqi dinləyirəm, şeir yazırım, dedi ki, mahnı oxumaq. Darıxmalar olur mu sizdə? Darıxırsınız mı? Darıxmalar təbiidir. O hər insanda, yəni ki, var. Yəni ki, bizdə bəhər. Bəs yaxşı, Künan xanım dostları var mı? Var, dostlarım var, çoxdur. Əksəriyyəti xanımlar, yoxsa bəylər? Xanım da var, bəylər də var. Yəni ki, yalan danışmağa xoşlamaram. Çünki bu elə birinci sənət, elə bir yəni ki, sənətdir ki, mütləqdir ki, sənin bəy dostunda olmalıdır, xanım dostunda olmalıdır. Bu təbii, yəni ki, buna pis baxılmaz heç kim. Var dostlarım, Allahın canı sağ eləsin. Yaxşı dostlara Allah kömək olsun hər zaman. Amin. Hər dostlarımdan da ki, yəni ki, yenə də deyirəm, adı çəkilməyən dostlar da var. Allah onlara can sağlığı olsun. Amin inşallah. Əziz tamaşaçılarımız və dinləyicilərimiz, hər şeydən bir az da yenidən sizləri salamlayıram. Təbii ki, hər şeydən bir az da bizim verişlərimizi YouTube kanalında daxil olub izləyə bilərsiniz. Əlbəttə ki, bizim çəkilişlərimiz inşallah ki, günü sabahdan könül tatlılığını belə də izləmək istəyirsinizsə, Radio FM Azərbaycanda daxil olub, oradan bizi hər şeydən bir az da dinləyəcəksiniz və bizi təbii ki, izləyəcəksiniz. Çoxan, söz verək sizə, gəlsin gözəl bir şeir. Gəlsin, hələ bu da... Ucadan desək daha yaxşı olar. Onun da elə yəni tat şeirindir, bu da tatçı yazmışam. Çünki tat qızıyam, təkrar etdim. Tat qızı, könül tatlı. Ona görə ləqəbimi, mənim əslində familiyam Hacıyevadır. Ləqəbim könül tatlıdır. Tatlı daha güzəldir. Çünki tat qızıyam, tatlı ona görə. Onu da qoy gəlsin tatlı xanımdan. Gəlsin. Tırba xastım, ay tatırdıq dər. Ay tatırdıq dər. Tırba xastım, heç nə bastani, çələngə xastım. Əmürdənüm, mən türə ədərtdüm, vurulmuş bir an, əxəndistəntüm. Ay tata gədə, ay tata gədə, çübə səxdəyəni əzməhin qədəm. İncə belliyüm, siyətəlliyüm, tata duxdurum, şirindirliyüm. Tümənə yarmə, tümənə camə. Türə anbar baxast önümə, bir boşu qurbun incamə, yedənə baxast önüm, tü boşu yarmə. Ay tata gədə, ay tata gədə, çıba xastəni əzməhin qədə, incə belliyüm, siyətəlliyüm, tata duxdurum, şirin dilliyüm. Yəni ki, indi bəlkə bəzilərini başa düşdüm ki, incə belliyəm, bunu mahnı kimi yazmışam. İncə belliyəm, oğlan deyir ki, ay tat qızı, səni sevirəm. Sən deyir, yəni ki, mən özdə bilmirsən ki, nə cür sevirəm. Oğlan da qız da deyir ki, ay tat oğlu, bu qədər nəyi sevirsən məndə? Mən deyir, incə belliyəm, qarakterliyəm, tat qızıyam, şirin dilliyəm. Çox güzel. Bu şeylər sizin özünüzə məxsusdur. Bəli, hamısı özünə məxsus. Biz istəyərdik ki, belə bir deyək ki, dostunuz var, adını çəkmədiyiniz bir şəxsiyyət. Bəlkə onun da şeirlərindən biri səsləndirəsiniz. İnşallah, inşallah. Niyə səsləndirməyim ki, mən dostumun şeirlərindən səsləndirim sizə. Aha, buyurun. Yarın gözün yaşlı bayan. Sevdiyinə qovuşmayan, yurdu yardan üstün tutan, bax əmin ol, şəhid əlmən. Sən namusum şərəfimsən, sən bədənim ürəyimsən,
Sənə canım qurban deyən, bax əmin o şəhidəm mən. Vətən üçün qurban olan, öz canını heçə sayan, azadlığı qanla alan, bax əmin o şəhidəm mən. Düşmənlərin qanın tökən, yağların belin bir.